Affektiv sahə nədir? Affektiv sahə şəxslər arası münasibətlərin formalaşmasında emosional hazırlığı təmin edir. Yəni şəxslər arası münasibətlərin formalaşmasına xüsusilə kömək edir. Əgər affektiv sahəyə diqqət edən bir müəllim varsa, o sinifdə şəxslər arası münasibətlər normal olacaq. Ümumiyyətlə bu sahədə hisslər, münasibətlər, emosiyalar ehtiva olunduğu üçün insanın özü üçün məyəlləştirdiyi gözləntilərdə, dəyərlərdə, daxili motivasiyada əks olunur. Yəni şagirdlərə verilən ə, hətta rəy belə böyük ə, rol oynayır uşaqların affektiv sahəsinin inkişafında, şəxslər arası münasibətlərdə, həm yoldaşları ilə, həm müəllimlərə qarşı həmsəmiyyətdə özünü aparma formaları, bütün bunlar hamısı affektiv sahə şagirdlərin müəyyən məsələlərdə ümumiyyətlə emosional və mənəvi inkişafına gətirib çıxarır. Bu da şagirdin şəxsiyyət kimi formalaşması ilə nəticələnir. Bu prosesin nəticəsində müəllim şagirdə verdiyi müxtəlif təlimatlar, müəllimin özünü nümayiş etdirdiyi münasibət, ya, biz demişdik ki, müəllim şəxsi nümunədir hər cinsində. Bəli, müəllimin göstərdiyi, nümayiş etdirdiyi münasibət, diqqət, qayğı əslində şagirdə yönəldir. Şagirdin inkişafı, onu dərsə, ətrafa münasibətində, davranışında və başqalarına niyətlə diqqətində, qayğısında, məsuliyyətində də müşahidə olunur. Sosial emosional öyrənmənin təmin edilməsi üçün şagirdlərə affektiv fəaliyyətin və emosional intellektin inkişaf ettirilməsi çox vacibdir. Əhəmiyyətlidir. Affektiv taksonomiyaa görə şagirdlərdə emosional inkişaf dəyişiliyi müşahidəsi gündəlik olaraq mümkün olmasa da, sinifin ümumi emosional durumu, müəllim-şagird, şagird-şagird münasibəti bu sahəyə nə qədər diqqət yetirildiyindən məlumat verir. Yəni gündəlik olmasa da müəllim müəyyən qədər vaxt ayırmalıdır ki, şagirdin bu şəxslər arası münasibəti formalaşsın, xüsusilə qrup işlərində, cütlüklərlə işlərdə, müəllimin şagirdə münasibətində, şagirdlərin bir-birinə davranışında müəllimin göstərdiyi reaksiya, münasibət həm, həm bütün bunların yəni inkifasına gətirib çıxarır beş mərhələsi var bunun. Qəbul etmə, cavab vermə, dəyərləndirmə, təşkil etmə, xarakterizə etmə. Qəbul etmə mərhələsi odur ki, informasiyanı qəbul etmək üçün o uşaqlar daha çox həvəsli və diqqətli olmaq lazımdır. Diqqətli olmalıdırlar. Yəni əgər qəbul etmə mərhələsində olan şagird həvəsli və diqqətli olarsa, artıq onun öyrənmə prosesi də normal olacaq. Həmçinin Ətrafdakı münasibətləri insanlarla münasibətidir. Bir işə ümiyyətlə yanaşanda, bir işi başlayanda biz həvəslə diqqətlə yanaşarıqsa, həvəslə diqqətlə bu işi işi yerinə yetirməyə çalışarıqsa, əlbəttə o iş uğurlu olur. Deməli, qəbul etmə mərhələsində olan şagird necə olmalıdır? Həvəslə və diqqətlə olmalıdır. Bu mərhələdə şagird müxtəlif vəziyyətlərdə şəraitdə informasiyanı qəbul etməyə, həmçinin təlim müddətində sinif fəaliyyətlərini tamışdılar və s. diqqətli olmasına ehtiyaydır. Yəni sinifdə hansı forma, hansı şərait olmasından asılı olmayaraq, uşaq əgər diqqətli və həvəsli isə, istənilən şəraitdə öyrənmə prosesi baş tuta biləcək. Yeni informasiya və təcrübələr ə ümumiyyətlə diqqətlə dinləməyi bacarmaq, fəaliyyətdə iştirakə həvəsli olmaq bu mərhələnin xüsusiyyətlərindəndir. Tədris baxımından bu mərhələnin ən əsası şagirin diqqətini cəlb etməyi prosesi. Prosesdə ümumiyyətlə ə saxlamaq, yəni onları bu prosesdə saxlamaq, diqqətli diqqətin davam etdirməsində saxlamaq lazımdır ə və istiqamətləndirmək lazımdır. Öyrənmənin vacibliyini anladığını burada şagird özdə nümayiş etdirir. Çünki əgər o diqqət yetirirsə, ümiyyətlə bir insan bir nəyəsə diqqət edirsə, deməli o onun üçün vacibdir ki, diqqət edir. Bəli, öyrənmə prosesinin vacibliyi əsas ön plana çıxanda, demək olar ki, burada diqqət özünü göstərir. Əslində ə, onun ə, biz oyunda ə, necə yoldaşların dinlədiyini görə bilirik. Həmçinin bu mərhələni tələb immiyat təşağırdə ən kiçik yaşlarından formalaşdırılır. Uşaqlıqdan uşaqlar böylərin sözünü eşidirlər, yoldaşların dinləyirlər. Bütün bunlar əslində onların emosional inkişafının qəbul etmə mərhələsində olduğunu, diqqətli və həvəsli olduğunu göstərir. Təhsil zamanı müəllim şagirdlərin bu bacarığını daha da inkişaf etdirməlidir. Müəllim dərsin əvvəlindən başlayaraq şagirdlərin fikrini toplaması üçün dərsin əvvəlində müxtəlif yollarla şagirdin fikrini cəlb etməlidir. Düşündürücü suallar verməlidir. Mütəmadi olaraq şagirdlərin fikirlərini təlim nəticələrinə yönəltməlidir, qaydalara yönəltməlidir və cavab vermə mərhələsi necə olur ikinci mərhələ demişdi ki cavab vermə mərhələsidir şagirdin dərs müddətində aktiv iştirakını və reaksiyasını nəzərdə tutur özündə şagirdlərin proses zamanı suallara cavab verməsi anlamadığını soruşması tapşırıqların həllində maraq göstərməsini ehtiva edir ümumiyyətlə biz demişdik ki şagird passiv iştirakçı olmamalıdır dinlədiyini yəni qəbul etdiyini aktiv şəkildə iştirakçısı olmalıdır yəni bu da artıq tapşırıqların həllinə maraq göstərir Beləliklə də dərs prosesində düşünün ki, motivasiya quranda müəllim nə edir? Şagirdlərin diqqətini cəlb eləyir və bu cəlb etmə, qəbul etmə mərhələsidir. Və daha sonra artıq müəllim tapşırıq verir. Tapşırıqda da müəllim əgər şagird bunun tapşırıqların həllinə maraq göstərirsə, anlamadığını soruşursa, suallara cavab verirsə, deməli burada artıq cavab vermə mərhələsindədir. Velfelde strateji şagirdə özü üçün əhəmiylidir. Şagird müzakirələrdə iştirak edir, baş verən proseslərə reaksiya verir, ad uyğun adekvat cavablar verir, təqdimat edir. Yəni konsepsiyanı, modelləri araşdırır, yeni informasiyanı anlamaq üçün araşdırma aparır. 3-cü dəyərləndirmə mərhələsidir ki, affektiv emosional taksonomiyanın dəyərləndirmə mərhələsi, informasiyanı qəbul etmə və ekspressiv ünsiyyət bacarığı formalaşandan sonra şagirdlər özləri üçün dəyərlər müəyyənləşdirirlər. Onların dəyərləri öyrəndiklərininə nəticə çıxarır, təhlil edərək müəyyənləşdirirlər və bu davranışlarını da e, sirayət edir, yəni davranışlarında da bunu nümayiş etdirirlər. Situasiyanı və insanları qiymətləndirə bilirlər, özünə və başqalarına haqq qazandıra bilirlər, problemin həllinə və ya hər hansısa bir fəaliyyətə təşəbbüs göstərirlər, başqalarını prosesə cəlb edirlər ətrafındakı insanlara emosiyalarını nəzarət edirlər. Yəni insanlara empatiya nümayiş etdirirlər. Yəni özünü onun yerinə qoya bilirlər. müşahidə fəaliyyətlər müşahidə olunur. Bu kimi fəaliyyətlər şagirdlərdə müşahidə oluna bilər. Əgər emosional, affektiv sahənin dəyərləndirmə mərhələsinə çatdan şagirddə. Deməli, dəyərləndirmə mərhələsində şagird başqasının yerinə özünü qoya bilir, ona görə davranır. Və təşkil etmə mərhələsində yaş və təcrübə artdıqca insanlar anlayır ki, həyatda müxtəlif dəyərlər mövcuddur. Bəzən insanların Müxtəlif insanların ümumiyyətlə dəyərləri fərqli ola bilər. Bu cür konfliktlərlə rastlaşan insanların düşüncəsi hadisələri qarşılaşdırır, həyatdan aldığı təcrübəyə əsasən təhlil apararaq özü üçün dəyərləri nümayiş etdirir, dəyərlər müəyyənləşdirilir. İnsanın beyində gedən bu proseslər təşkil etmə adlanır. Yəni insan artıq təkcə özünü düşünmür, ətrafındakı insanları da düşünür, ə, artıq belə deyək də ə müəllim şagirdləri müxtəlif təlimatlarla fəaliyyətlərə cəlb edir. Ə, emosional olaraq onları qiymətləndirməsi, özü üçün yaxşı və pis seçməsi kimi fəaliyyətlər müşahidə olunur. Ə, deməli, bunlar bütün varlıqdır. Deməli, o təşkil etmə mərhələsindədir. Deməli dedik ki, təqaid diqqətlidirsə, həvəslidirsə bu qəbul etmə mərhələsindədir. Dinlədiyinə cavab verirsə, anlamadığını soruşursa, tapşırıqları həllə maraq göstərirsə bu cavab vermə mərhələsindədir. Qarşısındakı insana empatiya qurursa bu dəyərləndirmə mərhələsindədir və həmçinin onlar təlimatlarda cəlb olunularsa artıq ə, bu özləri üçün yaxşı və pis seçə bilirlərsə bu artıq təşkil etmə mərhələsidir. Xarakterizə etmə mərhələsidir. Təkçi özləri üçün yaxşı və pis seçimlər, həm də ətrafındakı ə, ətrafındakıları da düşünürlər. Məsələn, insan özü üçün dəyərlər müəyyənləşdirəndən sonra formalaşdığı unikal affektiv sistemə uyğun olaraq hərəkət edir. Ədalətli olmaq özü üçün əsas götürür, davranışlarında, prosesə münasibətində həmişə hərəkət edir. Əgər ədalətli olmağa özü üçün əsas götürübsə, deməli bu onun davranışında da müşahidə olunacaq. Bir şagirdi xarakterizə edə biliriksə, deməli o artıq affektiv taksonomiyanı xarakterizə etmə mərhələsindədir və onun dəyərləri, xarakteri formalaşmışdır.